Müştərimiz bizdən netbook istədiyini dedi ofis üçün. Biz isə artıq netbook gəzdirməsinə, bu ağırlığa gərək olmadığını dedik. Çünki bizdə netbook ölçüsündə yeni tabletlərimiz gəlib. 12 inç ekrandır hər biri və yaddaşları 256-dır. Ekran sürəti çox idealdır. Birlikdə sizlə detallı nələr daxildir, buna baxaq. Eynilə kompüter kimi istənilən qədər PowerPoint-də slaytlarınızı düzəldə bilərsiniz. Bununla yanaşı Word, Excel, bütün ofis proqramlarını dəstəkləyir. Sizə YouTube-da da performansını göstərim ki, hər şeyi saniyəsində açır. Hansı ki, işləmə sürəti çox idealdır. Çünki RAM-ı 16 RAM-dır. Bununla yanaşı isə sizə ayarlardan da göstərim ki, real yaddaşı ən önəmlisi. Başqa mağazalar kimi fake yaddaşlı tabletlər önərmirik. Sizə 2 nömrə dəstəyi var. İstədiyiniz halda nömrə də istifadə edə bilirsiniz. Real yaddaşı isə 256-dır. Buradan görə bilərsiniz, 8 plus 8, yəni 16 RAM, 256 GB yaddaşı mövcuddur. İşləmə sürəti çox idealdır və Android sistemdir. Play Market-ə daxil olub istənilən hər bir şeyi yükləyə bilirsiniz. PUBG-də effekti çox idealdır. 45 FPS verməyinə rəğmən çox canlı bir effekt olduğu üçün rahat bir şəkildə oyunlar üçün də almanız mümkündür. Bununla yanaşı nələr daxildir? Belə bir universal qələmi var, müəllimlərin axtardığı. Belə bir simsiz mouse daxildir qablaşmaya və simsiz klaviaturamız. Təbii ki, kitab şəklində bu şəkildə özünüz də gəzdirməniz üçün kabrosu da mövcuddur. Kamera çəkilişində çox insan soruşur deyə, baxın necə rahat bir şəkildə video şəkillərinizi çəkir. Yəni onlayn dərs üçün rahat ala bilərsiniz. Dərsləriniz üçün rahatlıqla ala biləcəyiniz bir modeldir. Üzərində universal qələm olan demək olar başqa tabletimiz yoxdur. Bu modelimizin üzərində isə hər bir şey var. Əlinizlə bu şəkildə tablet tutub rahat Zoom-da dərslər keçərək, lövhə açıb yazı yaza bilərsiniz. Taksit kartları hər bir keçərlidir. Onlayn kreditimiz var. Mağazaya yaxınlaşıb yoxlayaraq əldə etməniz mümkündür. Bununla yanaşı bunun mini modeli də var. Yəni normal tablet ölçüsü də var. O 128 GB-dır. Hər ikisini bizdən əldə edə bilərsiniz.